Aktrisa Fidan Axundova illərdir gizlətdiyi ailə sirrini açıqlayıb. Həmin Zaur proqramında qonaq olan sənətçiyə aparıcı Zaur Kemal sual ünvanlayıb. Aparıcının ailədə 5 uşaq ediniz sözlərinə Fidan indi 4 olmuşuq, 2 bacı 2 qardaş cavabını verib. O 26 yaşında bir bacının dünyasını dəyişdiyini söyləyib. Axundova bu haqda heç vaxt danışmadıqlarını ailə sirri olduğunu bildirib. Zaurun necə oldu, evdən çıxdı və yox oldu sualını aktrisa cavabsız qoyub. Qeyd edək ki, Fidan aktrisa Aydan Axundovanın bacısıdır.